Elm və Təhsil Nazirliyi ilə Müdafiə Sənayesi Nazirliyi arasında müdafiə sənayesi üçün kadr hazırlığı sahəsində əməkdaşlıq haqqında memorandumun imzalanması ilə əlaqədar Azərbaycan Texniki Universitetində tədbir keçirildi. İştirakçılar əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoydu. Dahi rəhbərin əziz xatirəsini ehtiramla yad etdilər. Tədbirdə Müdafiə Sənayesi Nazirinin müavini Hidayət Əzimov, Elm və Təhsil Nazirinin müavini İdris İsayev, Azərbaycan Texniki Universitetinin rektoru Vilayət Vəliyev, Müdafiə Sənayesi Nazirliyinin tabeliyində olan Azərsilah Müdafiə Sənayesi Holdingi Qapalı Səhmdar Cəmiyyətinin baş direktoru Emil İbrahimov, eləcə də digər rəsmi qonaqlar iştirak edirdi. Elm və Təhsil Nazirinin müavini İdris İsayev çıxış edərək müasir təhsil sistemi, bu sahədə aparılan islahatlar, ali məktəblərin bakalavr, magistratura və doktorantura pillələrinə qəbul proqramları haqqında ətraflı məlumat verdi. O imzalanacaq memorandumla Elm və Təhsil Nazirliyi, eləcə də Müdafiə Sənayesi Nazirliyi arasındakı əməkdaşlığın yeni mərhələyə qədəm qoyacağını qeyd etdi. İmzaladığımız memorandumda bir sıra əməkdaşlıq istiqamətləri, fəaliyyət istiqamətləri nəzərdə tutmuşdur. Bunlardan biri təbii ki, müdafiə sahəsinə aid ixtisaslı kadrların hazırlanmasıdır. Biz bunu necə nəzərdə tuturuq? Yəni bizim bəlli bir öz təsdiqini tapmış bir sabah layihəmiz mövcuddur. Bu layihə sabah layihəsi çərçivəsində bu fəaliyyətlərin həyata keçirilməsini nəzərdə tuturuq. Eyni zamanda Müdafiə Sənayesi Nazirliyi də tələbələrə və təhsil prosesinə öz müxtəlif dəstəklərini göstərəcəkdir. Tələbələrə, xüsusi istedadlı tələbələrə təqaüd əlavə olaraq təsis edəcəkdir. Təcrübə bazası kimi müdafiə sənayesi müəssisələri iştirak edəcəklər. Çıxış edən Müdafiə Sənayesi Nazirinin müavini Hidayət Əzimov, müdafiə sənayesi üçün ixtisaslı kadr hazırlığı, sahəvi mütəxəssislərin təkmilləşdirilməsi və innovativ mühəndisliyin daha da inkişaf etdirilməsi məqsədi ilə Elm və Təhsil Nazirliyi, eləcə də onun strukturuna daxil olan elmi tədqiqat institutları, eləcə də ali təhsil və peşə hazırlığı müəssisələri ilə səmərəli əməkdaşlıq edildiyini, bu sahədə əlaqələrin genişləndirilməsinin vacibliyini diqqətə çatdırdı. Azərbaycan Texniki Universitetinin rektoru Vilayət Vəliyev, ali təhsil müəssisələri ilə Müdafiə Sənayesi Nazirliyi arasında səmərəli əməkdaşlıq əlaqələrinin qurulduğunu qeyd etdi. Daha sonra Elm və Təhsil Nazirliyi ilə Müdafiə Sənayesi Nazirliyi arasında əməkdaşlıq haqqında memorandum imzalandı. Tədbirin sonunda qonaqlar Azərbaycan Texniki Universiteti tərəfindən müasir tədris təhsil proqramlarının həyata keçirilməsi məqsədi ilə ali təhsil müəssisələrinin maddi-texniki bazasının əsasında yaradılmış texnoloji imkanlar və perspektiv layihələrlə tanış oldular. Qeyd edək ki, bu il Müdafiə Sənayesi Nazirliyinin yaradılmasının 20 illiyidir. Hazırki memorandumun Azərbaycan Respublikasında elan edilmiş Konstitusiya və suverenlik ilində Vətən müharibəsində qazanılmış tarixi və şanlı zəfərin 5-ci il dönümü və Müdafiə Sənayesi Nazirliyinin yaradılmasının yubileyi ərəfəsində imzalanması əlamətdar hadisədir və bu ölkəmizdə insan kapitalının formalaşdırılması istiqamətində həyata keçirilən dövlət siyasətinə növbəti töhfənin bariz nümunəsidir. Jalə Novruzova, Rahim Mustafayev, Real TV.